Başka ölkədən olsaydım, mənim heykəlimi qoyardım. Amma mən Azərbaycanlıyım, Azərbaycanlıyım. Mən sizə bir misal gətirim. Bəli. Fakt deyim sizə. 87-ci ildə mən bu neftçi komandasının baş məhcisi idim. Biz 12 il ərzində neftçi komandasının ən yaxşı yer tutdum mən. Ən yaxşı yer. 8-9-cu yeri. Mənə töhmət verdilər, partiya töhməti verdilər ki, o yer olmaz. Bu neftçi həmişə tutmalıdır 13-cü, 14-cü yerlər. Bir də, bilirsiniz, bu yaxşı bir, valla baxışdım mənə bu sözüm, yaxşı bir məsəl var. Gələnin hər şeyi, bu çox şirin olur. O da var. Bir şey... Amma bir dənə iş var ki, bir dənə burada iş var ki, biz yerli məşqçilərə, yerli oyunçulara çox fikir verməliyik. İnkişaf ondan gedir.